Dünən Şirvan Apellyasiya Məhkəməsində hamını şoka salan hadisə baş verib. Reallıq TV-nin əldə etdiyi məlumatda bildirilir ki, hakim Məhəmməd müəllimin sədliyi ilə keçirilən prosesdə zala daxil olan vəkil Coşqun İskəndərov zalda olan Şirvan Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən zorakılığa məruz qalıb. Reallıq TV-nin apardığı araşdırmalar zamanı məlum oldu ki, məhkəmə prosesi zamanı polislər vəkildən məhkəmə zalını tərk etməyi tələb ediblər. Vəkil Coşqun İskəndərov ittiham olunan şəxs Qabil Ələsgərovun hüquqlarını müdafiə etdiyini bildirsə də polislərə rəhbərlik edən Fuad Şahbazov vəkili təhqir etməyə başlayıb. Baş verənlərə müdaxilə edən hakim Məhəmməd müəllim polis əməkdaşı Rauf Şahbazovdan və digər polis nəfərlərindən zalı tərk etməyi tələb etsə də onlar bu tələbi geri çeviriblər. Bundan sonra vəkil Coşqun İskəndərova hücum çəkən polislər onu zor gücü ilə məhkəmə zalından çıxarıblar və vəkili məhkəmə koridorunda yeri yıxıb döyməyə başlayıblar. Polislərin bu hərəkətlərinə etiraz edən hakimlər vəkili polislərin əlindən çətinliklə də olsa ala biliblər. Vəkil ciddi xəsarətlər alıb. Bütün bu baş verənlər məhkəmədə yerləşən kameralar tərəfindən qeydə alınıb. Hazırda məsələ ilə bağlı araşdırma aparılır. Şirvan Şəhər Məhkəməsində Rauf Şahbazovun hakimlərə hörmətsizlik edərək vəkili məhkəmə zalında döyməsi ilə bağlı məhkəməyə ünvanladığımız sorğuya cavab olaraq bildirdilər ki, ayın 13-ü günorta saatlarında belə bir hadisə baş verib və qanuni tədbirlər görülməkdədir. Məsələ ilə bağlı vəkilə etdiyimiz zənglər cavabsız qaldı. Xatırladaq ki, vəkilə zor tətbiq edən Şirvan Şəhər Polis əməkdaşı Rauf Şahbazov bir müddət öncə keçmiş məhkum tərəfindən üz nahiyəsindən bıçaqlanıb. Buna səbəb bir neçə il öncə həmin məhkumun həbs edilən zaman Rauf Şahbazov tərəfindən ən ağır işgəncələrə məruz qalmasıdır. Həbsxanadan azad olunduqdan sonra Şirvan şəhərinə gələn vətəndaş Rauf Şahbazovu tapır və onun keçmişdə etdiyi əmələ görə onun üz nahiyəsinə uzun bir xəsarət yetirir və könüllü olaraq polisə təslim olur. Baş verənlərlə bağlı araşdırmalarımız davam edir. Dəyərli izləyicilərimiz, sizləri salamlayır, xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.